Mühacirət həyatının bir əbədi mənzərəsi var. Küncdə qalıb tozlanan köhnə çamadanlar. Bizim herisçi ailəsində belə çamadanlar hələ də bir küncdə atılıb tozlanır. Həmin bu çamadanlar mühacirət həyatımızın bütün tamam seygahını yaşadı. Onun da mühacir həyatında belə tozlu çamadanlar az deyildi. Hər dəfə növbəti mühacirət başladığı vaxt çamadanlarının tozunu silər, bir başqa yad ünvana yollanardı o. Həmin bu kəs istiqlal mücadiləmizin baş qəhrəmanı, baş mühaciri Məhəmməd Əmin Rəsulzadə idi. İlk mühacirət çamadanının qulpunu Təbrizdə, Tehranda sıxdı o. Sonra Moskvada, İstanbulda, Varşavada, Buxarestdə, Berlində bizim aliyə belə mühacirət çamadanını Şərqi Almaniya solçularının başçısı Erich Honecker bağışlamışdı. Bəs ona kim bağışlamışdı mühacirət çamadanlarını? Bugünkü şəxsiyyət vəsiqəsi verilişimizdə biz bu sirri tapmağa cəhd edəcəyik. Salam, hamınızı şəxsiyyət vəsiqəsi verilişində salamlayıram. Xüsusən çox sayılı televiziya tamaşaçılarımızı, studiyadakı əziz, dəyərli qonaqlarımızı. Xoş gəlibsiz. Bugün biz Azərbaycan Cumhuriyyətinin banilərindən biri sayılan Məhəmməd Əmin Rəsulzadə mövzusunu müzakirəyə çıxardırıq. Əgər sizin bu tarixi şəxsiyyətə münasibətiniz müsbətdirsə, onda gördüyünüz telefon nömrəsinə öz SMS-inizi göndərin. Yox, mənfidirsə digər telefon nömrəsini seçə bilərsiniz. SMS-lərinizi göndərin, seçiminizi edin. Yaxşı, kimdir o? Məhəmməd Əmin Rəsulzadə. İlk sualımızı biz studiyadakı qonağımıza Nəcibə Bağırzadəyə ünvanlayırıq. Araşdırmaçı alim Nəcibə Bağırzadə. Kim idi Məhəmməd Əmin Rəsulzadə? Belə bir fikir var. Deyirlər ki, ağıllı suallarda cavabın yarısı gizlənmiş olur. Amma mənə elə gəlir ki, bu sualda elə tam o cavab var. Məhəmməd Əmin Rəsulzadə. Azərbaycan Cumhuriyyətinin qurucusu. Məncə bundan böyük tarixdə bir ad qoymaq mümkün deyil. Yaxşı, Fazil Mustafa, millət vəkili, siz mövzunu necə davam etdirərdiniz? Kimdir o? Məhəmməd Əmin Rəsulzadə Dərviş Məstəli Şahın fala baxdığı, Şeyx Nəsrullahın ölü diritdiyi bir izdihamdan, bir məmləkətdən bir millət formalaşdırmış, bir dövlət yaratmış unikal bir şəxsiyyətdir. Və bu şəxsiyyətdən sonra ancaq nöqtə işarəsi qoymaq olar. Vergül işarəsi bura uyğun gəlmir. Və onun təmas etdiyi bütün sahələrlə bağlı əgər bir ixtisas dəyərləndirməsi aparsaq, hər bir o ixtisas üzrə qarşısına böyük sözünü tərəddüdsüz işlədə biləcəyimiz tək Azərbaycanlı və təkrar olunmaz bir Azərbaycanlı. Aha, mövzunu Kamran Əsədov davam etdirir, araşdırmaçı alim. Kimdir Məhəmməd Əmin Rəsulzadə? Qısaca. Məhəmməd Əmin Rəsulzadə 20-ci əsrin əvvəllərində dünyada və Azərbaycanda gedən proseslər nəticəsində meydana çıxmış gənclərdən biridir. O gənclərdən seçilən tərəflərdən biri oydu ki, o jurnalist kimi, sonraki fəaliyyəti dövründə isə daha çox müəyyən prosesləri həyata keçirən bir əməliyyatçı bir şəxs idi. Təəssüf ki, Sovet dövründə 20-ci əsrin əvvəllərində Azərbaycanda bu və digər şəxslərin nüfuzunu kifayət qədər gözdən salıb kiçiltmək üçün şişirdilmiş bir qəhrəman idi. Siz belə baxırsınız, yaxşı. Tarixçi Nəsimən Yaqublu, sizin üçün kimdir Məhəmməd Əmin Rəsulzadə, qısaca? Yəni, belə demək mümkündür ki, Azərbaycan Milli Qurtuluş Hərəkatının böyük ideoloqudur. Belə də demək mümkündür ki, ilk demokratik Azərbaycan dövlətinin banisidir. İstiqlal məfkurəmizin yaradıcısıdır. Amma bir şəxsin sözlərini demək istəyirəm ki, o daha gözəl deyib Rəsulzadənin tarixdə tutduğu mövqeyi. İran Senatının sədri, vaxtilə məşrutə hərəkatında onunla birgə çalışan Seyid Həsən Tağızadə onun haqqında çox gözəl sözlər deyib ki, onun tarixdə tutduğu yeri və mövqeyi də çox gözəl ifadə edib öz fikirlərində. Seyid Həsən Tağızadə yazırdı ki, Rəsulzadə bütün ömrüm boyunca şərq dünyasında rastlaşmadığım fövqəladə, nadir insanlardan biridir. Məhəmməd Əmin bəy tərbiyəli, güclü və sağlam məntiq sahibi, öz yoluna dərin inan bəsləyən bir mücahid, örnək olan bir insan idi.
belələrinə bizim zamanımızda həmən rastlaşmaq imkansız olduğu kimi bütün dünyada da axtarsan rastlanmaz. Məncə bu gözəl sözlərdir. Yaxşı, bu qədər. İndi görək tarixi ensiklopediyalar Məhəmməd Əmin Rəsulzadə barədə bizə əlavə hansı məlumatları verəcək. Buyurun. Azərbaycan istiqlal sevdasının baş memarı, nəzəriyyəçisi Məhəmməd Əmin Rəsulzadə 31 yanvar 1884-cü ildə Bakının Novxanı kəndində dünyaya göz açıb. İlk təhsilini Mollaxanada, sonra isə Rus-Tatar məktəbində alıb. Əvvəl Hümmət təşkilatının, sonra isə Müsavat firqəsinin təsisçilərindən biri olub. 1918-ci il İstiqlal bəyannaməsinə imza atan ilk siyasi xadimlərimizdən biridir. Məhəmməd Əmin Rəsulzadə müstəqillik illərində Milli Məclisdəki alovlu çıxışları ilə yadda qalıb. 1920-ci il 28 aprel Bolşevik ultimatumunu qəbul etməyən və imzalamayan nadir şəxslərdən biridir. Uzun illər mühacirət çiləsini yaşayıb. Məhəmməd Əmin Rəsulzadə 6 mart 1955-ci ildə qürbətdə, Ankarada vəfat edib. İlk sualımız onun bioqrafiyası ətrafında olacaq. Gənclik, uşaqlıq dövrləri. Bax, bu çox mühümdür. Mən ilk sualı istəyərdim sizə xanım verim, Nəcibə xanıma, araşdırmacı, jurnalistə. Onun uşaqlığı, gəncliyi barəsində, mənşəyi barəsində nə deyərdiniz? Azərbaycan rəssamlığının patriarxı Oqtay Sadıqzadə xatırlayırdı o Nizami metrosunun Zərgər falan küçəsində olan o evi xatırlayırdı. Deməli, həyətində kar hovuzu, armud ağacı olan bir həyət imiş. Məmmədəli dayısı, Məmmədəli bəy də orada yaşayırmış. Bütün ailə və Maral xanımla danışırdı. Deyirdi ki, Maral xanım, bilirsiniz ki, Məhəmməd Əmin Rəsulzadənin analığı olub. Öz anası Zal qızı Zinət çox gənc yaşlarında dünyasını dəyişib. Arxiv sənədlərində Zal qızı Zinətin adına mən bir dəfə rast gəldim. Deməli, yazır ki, Axund Molla Ələkbər evlidir, Zal qızı Zinətlə 2 evladı var. 1880-ci il avqustun 9-unda qızı Şəhrəbanu xanım doğulub. 1884-cü ildə yanvarın 31-də isə Məhəmməd Əmin Rəsulzadə. Bax, həmin bu uşaqlar o mühitdə böyüyüblər. Deyirdi ki... Analar da gənc ikən itiriblər. Çox gənc ikən itiriblər. Belə düşünək də, Məhəmməd Əmin Rəsulzadənin tali tərəfindən aldığı ilk zərbə anasının ölümü ilə başlayır. Təbii. Düşünək ki, bu ona müəyyən bir niskillik gətirib belə həyatına, ovqatına, xasiyyətnaməsinə. Mən burada istəyərdim mövzunu siz davam etdirəsə, onun gənclik dövrü, uşaqlıq dövrü barədə nə danışa bilərdiniz? Mən Məhəmməd Əmin Rəsulzadənin ümumiyyətlə gənclik dövrü deyilən bir ayrımı qəbul eləmirəm. Məhəmməd Əmin Rəsulzadə başlayır və tükənmir, bitmir, davam edir. Diqqət eləyirsinizsə, Şərqi Rus qəzetində onun çıxan ilk mətbu yazıları 18 yaşında, 19 yaşında yazılmış yazılardır. 1903-cü ildə. Hələ ondan əvvəl bizə məlum olmadığına görə mənbələr söyləyə bilmirik. Və 19 yaşında bu qədər mükəmməl zəka sahibi olmaq, bu qədər Azərbaycan cəmiyyətin bütün problemlərini dəqiq görmək və 19-20 yaşında çox böyük bir ciddi bir siyasi hərəkatın təşkilatlanma işini öz üzərinə götürüb. İndi Sovet mənbələri bunu təhrif edirlər, amma hümmətin əsas yaradıcılarından biri Məhəmməd Əmin Rəsulzadə olubdur. Ondan əvvəl, ondan sonraki dövrdə 20-21 yaşlarında Nicat cəmiyyətinin rəhbərliyində olmaq, bütün siyasi palitranın hansı nöqtəsi varsa orada Məhəmməd Əmin Rəsulzadənin 20-22 yaşlı bir gəncin öz ağırlığını qoyması çox unikal bir hadisədir. Yəni siz bu fikirdəsiniz ki, bunun gəncliyi, yetkinliyi, yaxud belə axıl dövrləri olmayıb, elə bəri başdan çox oturuşmuş bir insan kimi ortaya atılıb, özə fikir verin, Fazil bəy. İlk Azərbaycan mətbuat orqanı, Şərqi Rus qəzeti çıxan kimi Məhəmməd Əmin orada əməkdaşlıq eləmək istəyir. Yəni, onun meydana atılmağıyla Azərbaycan mətbuatının üzə çıxmağı təxminə eyni vaxta düşür. Bəli, və onun publisistikasına, həmən dövr publisistikasına diqqət eləsəz, siz görərsiniz ki,
kifayət qədər fərqli üslublar, Molla Nəsrəddin üslubunu da orada tapa bilərsiniz. Orada Əli bəy Hüseynzadənin də üslubunu tapa bilərsiniz. Müxtəlif janrları, müxtəlif üslubları özündə birləşdirən çox unikal bir şəxsiyyət və çox sayda dil bilməyi, xüsusilə şərq dillərini bilməyi, şərq tarixini gözəl bilməyi və bir də Məmməd Əmin Rəsulzadə tipaj olaraq, xarakter olaraq bir hicrət yaşamış bir şəxsiyyətdir. Gəncliyindən başlayaraq hicrət yaşamış şəxsiyyət. Mühacirət. Bilirsiniz, Məmməd Əmin Rəsulzadəni mən mühacirəti biraz ümumi hamıya aid eləyirəm. Məmməd Əmin Rəsulzadəyə biraz o Peyğəmbər ömrünə yaxın bir, həyatına yaxın bir detallar var. Və 55-ci ildə rəhmətə gedibdir. Demək, siyasi fəaliyyətinə baxın, 1903-cü ildən görsəz, təqribən 52 ilin, cəmi 12 ilini Azərbaycanda olubdur. 12 ilini, 12-11 il, hələ yarım arada bir Türkiyə 18-ci ildə gedişi və başqalarını görsəz, görərsiniz ki, Məmməd Əmin Rəsulzadə məkan adamı deyildi. Məmməd Əmin Rəsulzadə özü ilə gəncliyindən başlayaraq hara getdisə özü ilə bir Azərbaycan daşıyacaq bir şəxsiyyət idi. Yəni verilişimin əvvəlində dediyim o çamadan mövzusu, mühacirəti həmişə müşayiət edən köhnə çamadanlar həmişə onu müşayiət edib, eləmi? Bəli, Belə. bəli. Yəni mənzili olmayıb, evi olmayıb, həmişə çalışıb, əlində çamadan harasa gedib, həmişə də vətənə qayıtmaq barədə düşünüb. Siz nə əlavə edərdiniz onun gənclik və uşaqlıq dövrü barəsində? Əvvəla qeyd edim ki, Məmməd Əmin Rəsulzadə Rus Tatar məktəbində ilk təhsilini alıb, Rus dilində oxuyub. Aha. Amma Rus dilində oxumasına baxmayaraq, Türkçəni, Azərbaycancanı təbliğ etməyi həmişə önə çəkib. Aha. Sonradan isə o vaxtları Politexnik məktəb deyirdilər. Yəni bunlar özü çox güclü məktəblər olub. Burada bir qədər oxuyub, təhsil alıb, özü yazırdı ki, bizə orada dərs deyən müəllimlərin çoxu yüksək savada malik insanlarıdır. Məsələn, deyir ki, bizə fizika riyaziyyatdan dərs deyən müəllim Polşadan bura sürgün edilmiş professor Bayçovski idi. Yəni bu məktəbdə adi adamlar dərs demirdi. Yəni Rəsulzadə dərsi, təlimi yüksək professorlardan alıb. Ona görə də yüksək savada malik bir insan idi. İkincisi, Rəsulzadə Fazil bəy bayaq doğru dedi ki, gənc yaşlarından siyasi həyata atılıb və liderlik statusunu özlərinə götürməyə məcbur olub. Məsələn, 1902-ci ildə Müsəlman Gənclik Təşkilatını yaradıb. İlk təşkilatını yaradıb. Mən qeyd etmək istəyirəm ki, ümumiyyətlə 20-ci əsrə bir qədər mənzəriyə diqqət yetirək. Burada çox acınacaqlı bir vəziyyət var. Azərbaycan toplumu nə vəziyyətdə idi? Buna bir diqqət yetirək. Burada Rəsulzadə necə çıxır ortalığa? İndi fikir verin. Həmin vaxt Azərbaycanda 20-ci əsrin əvvəllərini deyirəm. 40-a qədər qəzet və jurnal çıxırdı. 30-a qədəri rus dilində, bunun 6-sı erməni dilində, 4-ü gürcü dilində. Azərbaycan dilində bir dənə mətbuat orqanı yox idi. Məmməd Əmin Rəsulzadə 1902-ci ildə Gənclik Təşkilatını, ilk təşkilatını, inqilabı təşkilatını yaradanda Azərbaycanda bir dənə də olsun Azərbaycan dilində mətbuat çıxmırdı. Şərq Rus qəzeti 1903-cü il aprel ayının 30-undan çıxmağa başladı. Bu belə, ikinci bir tərəfdən. O biri xalqlarla müqayisədə mən Qafqazda götürürəm. Tutaq ermənilərlə, gürcülərlə müqayisədə. Azərbaycanda siyasi partiya yox idi. Siyasi təşkilat yox idi. Məsələn, ermənilər ilk partiyalarını yaratmışdılar 1885-də Hınçaq, 1890-da Daşnaqstun, gürcülər ondan əvvəl yaratmışdılar. Yəni, istənilən müqayisəni aparanda Azərbaycan toplumu geri qalırdı. Və erməni əgər ilk qəzetini 1797-ci ildə yaratmışdısa, biz yaratmışdıq 1875-ci ildə. Yenə müqayisədə biz geri qalırdıq. 1832-ci ildə ermənilər Bakıda özlərinin ilk xeyriyyə təşkilatlarını yaratmışdılar. Biz yaratdıq 1872-ci ildə. Həsən bəy Zərdabi yaratdı. Yəni, Rəsulzadə bax, belə bir toplumun içində parlaq bir günəşə çevrildi və xalqa azadlıq gətirdi, istiqlal gətirdi. İndi keçirik digər onun inkişaf mərhələlərinə diqqət yetirək. Rəsulzadə peşəkar inqilabçı idi. Yəni, peşəkar inqilabçı kimi gənc yaşlarını formalaşdırdıq. Bu da onunla bağlı idi ki, həmin vaxt Bakı mühitində çox güclü təşkilatlar, siyasi təşkilatlar fəaliyyət göstərirdi. Yəni, Azərbaycan mühiti ilə bağlı olmayan, Azərbaycan xalqının tələbləri ilə bağlı olmayan, məsələn, Rusiya Sosial Demokrat Fəhlə Partiyası. Burada çox güclü özəklər yaratmışdı. Stalin buradaydı, digərləri buradaydılar. Çünki fəhlə hərəkatı, fəhlə hərəkatı, belə danışaq. O dövrdə milli mübarizə ön sırada deyildi. Sinfi mübarizə ön sırada idi və sözsüz ki, bu müəyyən qədər qüsur idi. Çünki Bakı kimi çox güclü proletar şəhərində, fəhlə sinfinin olduğu bir şəhərdə bolşeviklərin çox güclü təbliğatı gedirdi. Milli təbliğat ondan geri qalırdı. Bəli. Mən belə başa düşürəm. Bəli, tamamilə gördür, bax, bunu mütənasib, mizan tərəzini quran kim olur?
Məhəmməd Əmin Bəli, Rəsulzadə. Məhəmməd Əmin- O mizan tərəzi o vaxt ilk dəfə düzəlir. Həm sinfi mübarizə bir tərəfdən, Bəli. çünki siz birisi o sosialist idi, Bəli. yəni xalqın sosial tələblərinə cavab verəcək layihələrlə uğraşırdı. Eyni halda milli çağırış, Həm də- milli dəvət. Sosial demokrat təşkilatı olan Hümmətin yaradıcılarından biri idi. Rəsulzadə bunu öz xatirələrində də yazır. Amma sonradan bunlardan uzaqlaşdı. Çünki gördü sosial demokratlar, bolşeviklər milli məsələlərdən uzaq gedirlər. Ona görə Rəsulzadə bunlardan uzaqlaşdı. 1906-cı ildən etibarən özünün artıq o dərnəyini Müsavat cəmiyyətinə çevirdi. Və həmin Müsavat cəmiyyəti çox maraqlıdır ki, İranda gedən məşrutə hərəkatının liderləri ilə gizli əlaqələr qurdular. Yəni Rəsulzadə artıq 1906-cı il, mən baxmışam fevral ayının 20-sində İrşad qəzetində ilk dəfə olaraq İranla bağlı yazı yazır. Yəni Rəsulzadə həm o taylı Azərbaycan, həm bu taylı Azərbaycanın problemləri ilə məşğul olmağa başlayır. Gənc yaşlarından. Deməli 20 yaşında Rəsulzadə artıq o taylı, bu taylı Azərbaycanın problemləri ilə məşğul olurdu. İndi bir qədər keçir. Biraz fasilə verək, sualı verək, sonra siz davam elətdirərsiniz. Mən istəyərdim bilim, Kamran bəy, onun təhsili necə idi? Məhəmməd Əmin Rəsulzadənin təhsili, bax, haraları bitirib? Deməli, qeyd eləmək istəyirəm ki, Rəsulzadə ilk öncə Molla məktəbində dərs almışdı, sonra isə Rus Tatar məktəbində getmişdi. Maraqlı tərəflərdən biri ondan ibarətdir ki, özü Bakı Dövlət Universitetində filologiya mühazirə oxuyub, amma heç bir ali təhsili olmadığı halda, yəni mükəmməl, müsəffər ali təhsil almayıb həmin dövrə görə. Digər bir məsələ üzərində dayanmaq istəyirəm. Onun ilk gənclik vaxtından daha çox Türk millətçiliyində qeyd edirlər. Bu ilk olaraq bolşevik idi, lakin çox vaxt xatirələrində ilk öncə bu qeyd olunmurdu. Və mən belə hesab edirəm ki, Rəsulzadə şəxsiyyətini biraz daha çox müfət çevirməyə ehtiyac yoxdur. Təbii ki, 20-ci əsrin əvvəllərində dediyim kimi Azərbaycanda gedən proseslərdə bir çox şəxslərin rolu var. Biz birbaşa Rəsulzadə şəxsiyyətini 20-ci əsrin əvvəllərində hər bir şey onun adı ilə bağlamaqla biz digər şəxslərin rolunu aşağı endirmiş oluruq. Bu İrana gedəndə bayaq qeyd elədik, Səttarxanla görüşəndə və yaxud da digər siyasi məsələlərdə və yaxud da ki biz sonradan indi qeyd eləyəcəyik. Bütün mühacirət dövründə bu jurnalist olaraq həmin ərazilərə gedibdi, o şəxslərlə görüşübdü, müsahibələr alıbdı və bu aldığı müsahibələri də İran xəbərləri olsun, bütün qəzet və jurnallarda dərc elətdiribdi. Oradakı problemləri jurnalist olaraq araşdırıbdı. Burada hər hansı bir ictimai, siyasi fəaliyyət olaraq bunu qabartmaq, mən belə hesab edirəm ki, digər şəxslərin rolunu aşağı indirmək olardı. Mən belə hesab edirəm. 1906-cı ildə fevral ayının 20-sindən Rəsulzadənin artıq İranla bağlı yazıları görünməyə başlayır. Və onlar Səttarxanla ilk dəfə olaraq 1909-cu ildə görüşürlər. Özdə Osmanlı dövlətinin konsulxanasında görüşürlər. Çünki nəyə görə? Həmin vaxt Səttarxan və Bağırxan İranlılar İranda bu sözə bəstə getmək deyirlər. Yəni siyasi sığınacaq istəmək. Onlar orada siyasi sığınacaq istəyib orada qalmışdılar. Əsas səbəbləri də ondan ibarət idi ki, həm İngilislər, həm də Ruslar onlara sağ qalmaları üçün, onlara yaşamaları üçün tam təminat vermirdilər. Ona görə Səttarxanla Bağırxan getmişdilər həmin konsulxana dedilər və Rəsulzadə birinci dəfə Səttarxanla orada görüşür. Və orada da ondan müsahibə alır, söhbət edir və o yazını da sonradan Tərəqqi qəzetində çap elətdirir. Ümumiyyətlə isə Tərəqqi qəzetində Rəsulzadənin İrandan məktublar başlığı altında çox ciddi yazıları çap edilib. Və mən qeyd etmək istəyirəm ki, İranda yaşayan Azərbaycan toplumunun tarixi, mədəniyyəti, ədəbiyyatı haqqında ilk geniş məlumatı ictimaiyyətə verən Məhəmməd Əmin Rəsulzadə olub. Özünün İran Türkləri adlı əsərində. Həmin əsər Türk Yurdu jurnalında çap edilib, bir də Səbəül Rəşad məcmuəsində. 1911-12-ci illərdə. İndi Səttarxandan ikinci görüşə gəlirik. Səttarxandan ikinci görüşü Tehranda olub. Məşrutə hərəkatının demək olar ki, ən uğurlu məqamları idi. Onu böyük sevinclə qarşıladılar və Rəsulzadə də o görüşdə iştirak edib. Orada o təntənəni görüb. Bəli, o təntənəni görüb, özü də çox gözəl də təsvir edib onu. O təntənəni öz yazılarında çox gözəl təsvir edib. Üçüncü görüşü isə Atabəy parkı vardı orada. Təbrizdə. İndi həmin ərazidə Rus səfirliyi yerləşir. Səttarxanın güllə aldığı, o güllə yarası da ölümcül olur. Bəli, ölümcül həmin oldu. güllədən də ölür.
indi həmin ərazi, onun qanının töküldüyü Bəli, ərazi Rus səfirliyinin Bəli. ərazisindədir. Amma vaxtilə ora Atabəy parkı Bəli, adlanırdı. vaxtilə Atabəy parkı Atabəy oldu. parkı adlanırdı və həmin parkda Səttarxan bir qədər orada mövqeyindən geri çəkilmə mövqeyində olur. Hətta mücahidlər ondan bir qədər silahı buraxmaq, silahsızlaşmaq təkliflərində bulunur. Bu da ciddi narazılıq yaradır onun və ora hücum etdilər. O hücum edəndə o Ən yaralanmışdı. maraqlı odur ki, bütün bu hadisələri Məhəmməd Əmin görür, bunlardan lazımi nəticə çıxardır. O nəticəyə gəlir ki, Səttarxan geri çəkilməməli idi, danışıqlara getməməli idi. Ancaq mənə elə gəlir ki, Məhəmməd Əmin Rəsulzadəni tarixin səhnəsinə çıxmağında təkcə Səttarxanın kölgəsi müşahidə etmirdi. Mənə elə gəlir ki, bir dənə də görüş olub. Stalinlə Məhəmməd Əmin Rəsulzadənin görüşləri. Siz nə deyərdiniz? Bax, nə bağlayıb Məhəmməd Əmin və Stalini? Məhəmməd Əmin Rəsulzadə məhz Məhəmməd Əmin adı ilə ən büqatı düşməninin belə etimadını qazanacaq bir tarixi sima idi. Stalin kimi bir adamın sadəcə insan olaraq, siyasət olaraq, düşüncə olaraq qəbul eləmədiyi bir halda ona görə əziyyət çəkərək qatarla gəlib onun Azərbaycandan Pankratovun, başqalarının, Levandovskinin, bunların əlindən alaraq aparması. Bu bir, bilirsiniz nə idi? Bəlkə möcüzə idi. Ayrıca, yox, möcüzədən başqa, ayrıca bir insanı, eyni şeyi siz Peyğəmbərimizin bir həyatına diqqət eləsəz, onu qəbul eləməyən bir insanlar belə deyilir, o əmin insandır. Ona güvənmək olar. Biz qəbul eləmirik ki, o Allahın elçisidir. Amma o doğru danışan insandır. Hamı əmanətini ona etibar eləyir. Məhəmməd Əmin Rəsulzadə sanki belə bir tip, belə bir obraz, belə bir şəxsiyyət idi. O baxımdan mən deyirəm, Stalinin yanaşması da bunun bir nümunəsi idi. Hətta məndə o təsəvvür var ki, onun buradan qaçışında da, onun buradan Finlandiya vasitəsilə keçişində də Stalinin bir göz yumması var orada. Bir məsələni müdaxilə eləməməsi var. Gəlin belə danışaq da, Stalin kimi, belə deyək, qəddar, hər halda qəddar bir tarixi şəxsiyyətin Məhəmməd Əminlə mübarizəsində qəti sinfi ziddiyyət yoxdur, milli ziddiyyət yoxdur. İki dost var. Bax, bu çox maraqlıdır. Stalin kimi bir insan hər yerdə prinsipiallıq göstərir. Ancaq hiss olunur ki, Məhəmməd Əminlə münasibətlərində çox ciddi və səliqəli imiş. Və o, biz xatirələrini oxuyanda Məhəmməd Əminin Stalin haqqında doğrudan mən təəccübləndim. Stalin elə bil qabaqcada onun fikirlərini də oxuyurdu və baxır Məhəmməd Əminə deyir ki, bəlkə sən Türkiyəyə gedəsən. Bax, bu çox maraqlı davam edir mövzu. Bax, Stalinlə Məhəmməd Əmin nədir bu sir? Bax, bu dostluq nə dostluğu idi bu? Axı, bunlar düşmən idilər, eyni halda dostluq. Bir şey yəqin ki, xatırlayırsınız, deyir, yaxşı kişilər yaxşı atları sürüb getdilər. Onlar o zamanın kişiləri, yəni bir kişilik, belə deyək ki, onların arasında bu cür münasibətlər var idi. Çox yüksək səviyyədə dostluq. Çox yüksək səviyyədə. Yəni, onlar o çörəyi tapdalamadılar, onu bacarmadılar. Onlar inqilaba bir yerdə başladılar. Xatırlayırsınız, o ixtilal xatirələrində yazır ki, əslində Məhəmməd Əlinin vasitəsilə tanış olublar, onlar o əmisi oğluyla vasitəsilə. Amma sonra Məhəmməd Əmin Rəsulzadə anladı ki, onların yolu ayrıdır. Amma bu o demək deyil ki, bizim də axı dostlarımız var. Məsəl üçün, mən şəxsən dindar dostlarım var. Mən tamam dünyəvi bir adamam, amma dindar, mən onları həyatımdan silmirəm ki. Bu adamlar o dostluğu itirmədilər. Və bilirsiniz, ən ağrılı məsələ nədir? Əgər xatırlayırsınızsa, o ixtilal xatirələrində o yazır, deyir ki, Stalin mənə dedi ki, siz Moskvaya dəvət elədi. Birincisi, Stalin çox ağıllı bir adam idi, düşüncəli bir insan idi və o bilirdi ki, Məhəmməd Əmin Rəsulzadəni başqa əqidənin adamı da olsa özünə tərəf çəkmək istəyirdi, ondan istifadə eləmək olardı. Bu hayıfdır və dönə-dönə neçə dəfə o ixtilal xatirələrində yazır ki, siz gəlin Moskvaya mənə ilə gedək, burada qalmayın, buradakı kommunistlər belə deyirlər, ya Məhəmməd Əmin Rəsulzadə öldürülməlidir, ya da ömrünün sonuna kimi həbsxanada qalmalıdır. Qorxurdular bu böyük şəxsiyyətdən. Yəni belə çıxır ki, doğrudan da Məhəmməd Əmin Rəsulzadəni bəli, labüd ölümdən qurtaran
məhz İosif Vissarionoviç Stalindir. Vaxtilə Məhəmməd Əmin Rəsulzadə də Stalini labüd ölümdən, onun caynağından qurtarmışdı. Süjetə fikir verin. Məhəmməd Əmin Rəsulzadə İosif Vissarionoviç Stalini çar pristavlarından məhz bax bu pirin ərazisində qoruyub gizləyir. Stalin bir neçə müddət bu pirin içində yatır, özünü düşmənlərdən qoruyur. Bu pirin də kəraməti, onun gizli mətləbləri bax həmin vaxt Stalinin həyatına, psixologiyasına, təfəkkürünə daxil olur. Atasının heç özünün xəbəri olmayıb ki, Məhəmməd Əmin Rəsulzadə gətirib onu gizlədib minbərin altında. Novxanıda, deməli aşağıda Şah Sultan Hüseyn məscidinin minbərinin altında atası Ələkbərin çıxıb, o həmişə çıxırmış, azan verirmiş, cümələrdə çıxıb orada deməli mövzu oxuyurmuş. Orada gizlədib onu bir həftə. Yeməyini, içməyini verib o minbərin altından çıxmağa qoymayıb ki, sən çıxma, yoxsa hər yeri axtarıblar, ancaq heç kimin ağlına gəlməyib ki, xaçpərəsti məscidin içində kimsə gizlədə bilər. Dövlət məmurları gedəndən sonra Stalini açıb buraxıb. Deyib, hara gedirsən, get, day mənlik deyil. Stalin də çıxıb gedib, indi hara gedib. Stalin sonra vəzifəyi keçəndən sonra Məhəmməd Əminlə öz dostluğunu kəsməyib. Əlaqələrin kəsməyəli dostluğunda gedib. 1920-ci ildə Rəsulzadə ilə Stalin həbsxanada görüşəndə Stalin ona bir söz deyir. Çox maraqlı bir sözdür. Deyir ki, siz Çar Rusiyasına qarşı çox ciddi bir mübarizə aparmış şəxsiyyətsiniz. Siz çox dəyərli bir insansınız. Siz nə həbsxanalarda çürüdüləcək bir insan, nə də öldürüləcək bir insansınız. Məncə sizə azadlıq verilməlidir. Çünki sizin xidmətləriniz var. Yəni bunların hər ikisi, bax bura gəlir, amma əsas nöqtə budur. Bunların hər ikisi Çar Rusiyasına qarşı mübarizə aparmışdılar və Çar Rusiyasının yıxılmasında önəmli rol oynamışdılar. Yəni bunları yaxınlaşdıran ideya yaxınlığı idi. O dostluq bir qədər sonra gəlir. İdeya yaxınlığı idi, çünki bunların məramı, proqramı, çünki bunlar hər ikisi partiya yetkiləri idi. Məramı, proqramı ondan ibarət idi ki, biz Çar Rusiyasını yıxmalıyıq. Yerində nə quracağıq? Orada fikirləri ayrılırdı. O mənada deyirəm ki, Rəsulzadə ilə Stalin, indi ikinci bir məqamı demək istəyirəm ki, Rəsulzadənin məqalələri var. Rəsulzadə yazır ki, baxmayaraq ki, biz vaxtilə yaxın dost olmuşuq, Stalin Türk xalqlarının ən qəddar düşmənidir. Bax, siz nə əlavə edərdiniz? Bax, Stalinlə Məhəmməd Əmin Rəsulzadəni birləşdirən bu, bax, belə sirli, sehirli ovqata. Diqqətinizi çəkib, bu məsələ üzrə gəlmək istəyirəm. Bayaqları müəllim dedi. Deməli, mənim bir neçə qeydə baxmışdım kitablarda. Bildiyimə görə Məhəmməd Əmin Rəsulzadə ilk əvvəl rus dilini o qədər də mükəmməl şəkildə bilmirdi. Hətta məqalələrin yazılması zamanı da bir məqalənin yazılışı zamanı yox, söhbət gənclik yaşlarından gedir. Mən belə bir Stalinin də bu haqda qeydi var ki, ruscanı yaxşı bilmirdi. Rus dilində yaxşı bilmirdi. Hətta 1908-ci ildə Stalin ondan düzdür deyirsiniz, 6-cı ildə ayrılmışdı yolları. Osmanlıda baş vermiş gənc türklər inqilabı ilə bağlı məqalə yazmasını da Stalin ondan xahiş edibdi və bu hələ də bunların münasibətlərinin yaxınlaşdığını göstərir. Rəsulzadə və digərləri 20-ci əsrin əvvəllərində Azərbaycan millətinin formalaşmasında kifayət qədər rolları var. Amma hər bir şey yenə də qeyd etmək istəyirəm, onun adından bağlamaq lazım deyil. Deyirsiniz ki, Müsavat Partiyasını Məhəmməd Əmin Rəsulzadə yaratmışdı. Amma biz bilirik ki, həmin vaxtda Azərbaycanda deyildi. Bunun ideyası ola bilərdi, beynində ola bilərdi. Bu haqda da kifayət qədər var. Çünki Müsavat Partiyası 1911-ci oktyabr ayında yarananda xronologiya baxsaq həmin vaxtı Azərbaycanda deyildi və yalnız 1913-cü də qayıdandan sonra yaratmışdı. Və hətta bayaqlar müəllim yenə dedi, türkçülük mövqeyi ilə bağlı. Əgər biz Məhəmməd Əmin Rəsulzadənin əsrimizin Siyavuşu əsərinə baxsaq, biz burada Rəsulzadənin Azərbaycan xalqının yaranması, etnogenezi ilə bağlı biraz məsələlərdə ziddiyyəti əsəri tam şəkildə oxuyanda görə bilərik. Bundan başqa Stalinlə münasibətləri. Stalinlə məsələyə gəlmək istəyirəm. Təbii ki, 1907-ci ildə bilirsiniz, burada zəngin insanlara qarşı təbliğat aparırdı, neft milyonçularına qarşı. Ona görə də neft milyonçuların qoçuları, onların silahlı qüvvələri qoşunları Stalini həbs edib quyuda gizlətmək istəyirlər. Bu haqda Məhəmməd Əmin Rəsulzadəyə məlumat verilir. Məhəmməd Əmin Rəsulzadə də gəlir bunu azad edir, evdə gizlədir. Amma atası da bilirdi ki, onu
evdə saxlamaq təhlükəlidir və məsciddə bayaqlar sizin qeyd etdiyiniz məsciddə gizlədir. Hətta yenidən Çar Rusiyasının əsgərləri məsciddə axtarış aparmalıdır. Burada belə bir taktika yaratır. Həmin vaxtı azan oxuyur, xutbə oxuyur və həmin vaxtı minbərə qalxmağı olmazdı. Yəni bəli. Bu Stalini gizlətməkdən ötürü bir çox yollar əl atdılar və nəticədə azad edilir. Bu təkcə həmin məsciddə yox, həm də Lənkəranda da bilirsiniz ki, onu da azad eləmişlər. Həmin vaxtda bolşeviklər gəmilərə hücum edirdilər, onların əmlaklarını ələ keçirdilər. Həmin vaxtda da Stalinin Rəsulzadə ölümdən xilas etmiş. Hətta Bayıl həbsxanasından da qaçış məsələsində də köməkliklər olmuşdur. Məncə 200 rubulda nəsə xərci çıxıb. Bəli, yəni bütün bunlar onu göstərir ki, ideologiyaları Çar Rusiyası dağıldan sonra belə ayrılsa belə bunların münasibətləri davam edir. Biz Rəsulzadənin mən rolunu kiçiltmək istəmirəm. Azərbaycanın milli azadlıq hərəkatında onun ideologiyaları, onun fikirləri var. Amma hər bir şey biz Rəsulzadənin adı ilə bağlamalı deyilik. Stalinin şəxsiyyətinin 37-ci il repressiyaların, Azərbaycanda işğalların və digər proseslərin başında duran şəxsin ölümdən qurtarılması, belə bir ata sözümüz var, deyir, canavara rəhm etmək, qoyuna zülm etmək deməkdir. Mən belə hesab edirəm ki, bəlkə də dost idi. Mən bugün dostumu sataram mı? Bu ideologiya baxımından. Və xanım bayaq dedi, dostunu həmin kişilər satmazdılar, o kişilərin adəti idi. Amma bir məsələ mənə həmişə toxunur. Məhz bu ailə məsələsini mən qabartmaq istəməzdim. Həmin o şəxsin ailəsinin başına gələn acınacaqlı vəziyyət. Ki, bunu sonraki biz dəqiqələrdə müzakirə eləyəcək ki, niyə öz şəxsi münasibətlərindən ailəsi üçün istifadə etməmişdi? Amma istifadə etmək üçün kifayət qədər şanslar olduğu halda. Bilirsiniz, burada bu siyasi münasibətləri, şəxsi münasibətlərə aparmaq lazım deyil. Rəsulzadə bir istiqlal məfkurəsinin yaradıcısı idi, ideoloq idi. 17-ci ilin mayın 1-dən 11-nə qədər Moskvada keçirilən Rusiya müsəlmanları qurultayında 2 dənə məsələ qoyulmuşdu. Birincisi Əhməd bəy Salikovun mədəni muxtariyyət məsələsi. İkincisi isə Məmməd Əmin Rəsulzadənin qoyduğu məhəlli muxtariyyət məsələsi. Siz bilirsinizmi neçə səsinə Məmməd Əmin Rəsulzadənin təklifi qəbul edildi? 470-ə yaxın səsinə Məmməd Əmin Rəsulzadənin ərazi muxtariyyəti ideyası qəbul edildi və Məmməd Əmin Rəsulzadəni o dövrdə necə böyük alqışlarla qarşıladılar. Yəni demək istəyirəm ki, biraz diqqət yetirək bu məsələlərə. Xaricdə mühacirətdə olduğu dövrdə bizdə çox sayda Azərbaycanda böyük siyasi adamlar var, hamısı var. Məmməd Əmin Rəsulzadə qədər o çamadan əlində, qələmi ilə hansı ölkəyə getdisə irs qoyan ikinci adam yoxdur. Biz Məmməd Əmin Rəsulzadədə nəyi tuta bilmirik? Biz bir şüar olaraq Məmməd Əmin Rəsulzadəni tanıyan Azərbaycan xalqı var. Bir kərə yüksələn bayraq bir daha enməz. Demək, bu şüarların fonunda onu sevən, tanıyan Azərbaycan xalqı var. Bir də irs olaraq Məmməd Əmin Rəsulzadəni oxuyan, öyrənən və onun Azərbaycan üçün elədiyi, yəni heç nədən bir millət yaradan, yəni kimliyini tanımayan bir izdihamdan bir millət yaradan bir şəxsiyyət olaraq görən çox az sayda adam var. Və çox vaxt da Məmməd Əmin Rəsulzadənin tarix şuuru, ədəbiyyata baxışı, cəmiyyət həyatına baxışı çoxlu anlaşılmır. Məmməd Əmin Rəsulzadə qədər çevik, real vəziyyətə görə düşüncəsini dəyişən ikinci dinamik siyasi lider tapmaq çətindir. Məsələn, baxın, milli təsanüdü Məmməd Əmin Rəsulzadənin nədir? Birdən-birə qatı türkçü, milliyyətçi bir şəxsiyyətdən insan haqlarının, insan dəyərinin, liberal dəyərlərini önə çəkən bir şəxsiyyətə çevrilir. Atmır, millətçi duyğusu, vətən sevgisi, millət sevgisi atmır. Amma onu düşündürən nə idi? Azərbaycan idi. Özümün kimliyimdən çox Azərbaycan üçün yararlı olan nədir? Onu Məmməd Əmin Rəsulzadə dərhal o formulu tapırdı. Bu baxımdan mən hesab edirəm ki, bugünkü cumhuriyyətimiz də onun ideyasının necə sübutudur, necə hamı tərəfindən təsdiqidir. Artıq bunun kitaba, fakta, nə bilim filan yerdə filan sözü deməyinə ehtiyac qalmır. Sübut əsərlə qoyulur. Yaxşı, bax nəsə mənim burada söz deyir. Söz demək istəyirəm mən. Qısaca vaxtımız azalır. Qısaca deyəcəyəm mən. Nə üçün bu dövlətin adını Azərbaycan qoydular? Niyə bu dövlətin idarə etmə formulasını Xalq Cumhuriyyəti götürdülər? Məncə Azərbaycan sözünün, Azərbaycan kəlməsinin siyasi arenaya, səhnəyə gəlməyi də Məmməd Əminlə bağlıdır. İndi onu deyirəm, 1917-ci ildə, hələ 17-ci ildə Açıq Söz qəzetində Rəsulzadə yazırdı ki, bizə necə cumhuriyyət lazımdır? Deyirdi, iki formada cumhuriyyət var. Biri var cumhuriyyəti xas, biri var cumhuriyyəti ənam.
Bir var seçilmiş adamların, imtiyazlı adamların dövləti, bir də var xalqın dövləti. Bizə cümhuriyyət ənam lazımdır, xalqın dövləti. Ona görə dövlətin adını idarə etmə formasını qoydular Xalq Cümhuriyyəti. Buyurun Nəcib xan. Həm də deyirlər ki, onu bütləşdirmək lazım deyil. Cümhuriyyəti ki, süqut eləyəndən sonra xalq o qədər, məsəl üçün, bütün parlament dağıldı, bütün bu siyasi xadimlər hamısı darmadağın oldu. Amma xalq məhz Məhəmməd Əmin Rəsulzadə üçün narahat idi. Kommunist qəzetində görün nə qədər bunların içində bir qorxu var idi ki, Kommunist qəzetində Nəriman Nərimanov şəxsən özü yazır ki, narahat olmayın. O vaxt artıq Məhəmməd Əmin Rəsulzadə Lahıcda gizlənirdi, onu gətirmişdilər. Amma qorxurdular ki, xalq o qədər narahat idi ki, onun üçün ixtişaşlar baş verə bilər, müəyyən çox belə dönüş verən hadisələr baş verə bilərdi və Kommunist qəzetində şəxsən Nəriman Nərimanov yazır ki, narahat olmayın, biz onu yəni qorumaq məqsədi ilə Bakıya gətirmişik. Niyə başqalarını demirdi? Məhz Məhəmməd Əmin Rəsulzadə. Yaxşı, bax burada mən sualı yenidə Kamran bəy sizə Azərbaycan sözünün siyasi səhnəyə gəlməsi birbaşa Məhəmməd Əmin Rəsulzadə ilə bağlıdır. Məncə Səttərxan hərəkatının, Güney Azərbaycan hərəkatının müəyyən belə süqutunu gördükdə həmin bayrağı Məhəmməd Əmin yerdə qoymadı qalxsın və Güney Azərbaycanda olan bax bu milli hərəkat, demokratik hərəkat bir başqa mənada şimalda parladı və bu mənada məncə həm Səttərxanın, həm Məhəmməd Əmin Rəsulzadənin iradi, niyyəti eyni olub. Burada sualı mən Kamran bəy sizə verərdim və 18-ci il hadisələri, 17, 18, bax bu dövrdə Məhəmməd Əmin Rəsulzadənin fəaliyyətini necə dəyərləndirirsiniz? Bilirsiniz ki, 1917-ci ilin fevral inqilabından sonra Rusiyadakı hakimiyyətli yaranır oktyabr inqilabına qədər və Cənubi Qafqazda hər bir xalqın ümumiyyətlə keçmiş Çar Rusiyasına daxil olan bütün xalqlara öz müqəddəratını həll etmə ixtiyarı verilir və bu zamanda Cənubi Qafqazda olan 3 dənə Gürcüstan, Ermənistan və Azərbaycan bir yerdə komissarlıq, sonra Seym tərkibində birləşirlər. Ümumən 1917-18-ci illərdə Azərbaycanda gedən proseslər birbaşa dünyada gedən proseslərin sanki bir güzgüsü idi. Çünki müharibə meydanı bilavasitə burada toqquşurdu. Osmanlı qoşunların məğlub olması və Nuru Paşa ilə münasibətlərin toqquşmasına gəldikdə isə onu deyə bilərək ki, deməli 1918-ci ilin 26 mayında artıq Seym dağılır, 27-sində Gürcüstan öz müstəqilliyini burada elan edir və Azərbaycan deputatları orada 44 nəfərdən ibarət Müsavat fraksiyası da Milli Şura yaradaraq Azərbaycanın müstəqilliyini 1918-ci ilin 28 mayında elan edirlər. Lakin Tiflisdə bunu diqqət mərkəzində saxlamaq lazımdır ki, məsələn Azərbaycan Xalq Cümhuriyyəti Tiflis şəhərində yaranır və bundan sonra bilirsiniz ki, Osmanlı müəyyən məsələləri qabardır və 4 iyunda Batum müqaviləsinə görə, Batum müqaviləsinin 4-cü maddəsinə görə lazım gələrdisə Osmanlı öz qoşunlarını göndərir. Bu lazım da Nuru Paşanın timsalında gəlir və gəlir Gəncə azad olunur. Əslində Gəncə azad olunur demək biraz böyük çıxardı. Çünki həmin vaxt onsuz da Gəncə geniş şəkildə nə digər qoşunlar tərəfindən tutulmamışdı. Burada geniş müharibə meydanları ancaq olacaq Göyçayda, Kürdəmir uğrunda Bakının azad olunmasında. Və Gəncə Nuru Paşa gələndən sonra burada heç bir hakimiyyətin olmadığını belə deyək, yəni boş bir ərazinin olduğunu belə deyək görər, heç bir dövlətin burada hüquqi bazada olmadığını göstərir və müqaviləyə görə də Milli Şura gəlir Gəncəyə. 16 iyunda gələndə Nuru Paşa burada bir ziddiyyət qarşısında qalır, iki seçim qarşısında. Fətəli xan Koyskinin rəhbərlədiyi hökumət və Məhəmməd Əmin Rəsulzadənin rəhbərlədiyi Milli Şura. Qərar belə bir razılaşma olunur ki, burada buna iyul böhranı deyirlər. Bu iyul böhranına görə belə bir razılığa gəldi Nuru Paşa ilə ki, 6 ay ərzində, yəni Milli Şura buraxılır, 6 ay ərzində Müəssislər Məclisinə seçkilər keçirilməlidir. Buna qədər isə bütün qanunverici və digər səlahiyyətlər Fətəli xan Koyskinin ümumən hökumətin səlahiyyətlərinə verilir və bildiyiniz kimi də həmin vaxtda da Fətəli xan Koyskinin rəhbərliyi hökumət buraxılır və yenidən Gəncədə ikinci hökumət qurulur. Burada diqqət çəkən məsələlərdən biri Azərbaycan Xalq Cümhuriyyətinin yəni Müəssislər Məclisi olana qədərki fəaliyyəti diqqət mərkəzindədir. Yəni bilirsiniz ki, yenə deyirəm, Milli Şura məsələsi və yaxud da Azərbaycan Xalq Cümhuriyyətində Məhəmməd Əmin Rəsulzadənin hər hansı bir post tutma məsələsi hələ də kifayət qədər dərsliklərimizdə biraz
açıqlanmayan bir məsələlərdən biridir. Çünki biz bilirik ki, bayaqları Nəsmə müəllim də qeyd elədi, Azərbaycan Xalq Cümhuriyyəti parlamenti respublikaydı. Bu o deməkdir ki, bütün ən yüksək post vəzifəsinə baş nazir səlahiyyətlidir və digər postda ki, Əlimərdan Məhtovçubaşovun 7 dekabrda rəhbər olaraq açılacağı parlamentin sədrinə. Bilirsiniz ki, açılan qısa müddət sonra belə deyək, Topçubaşov heç gedib bu kabinetində oturmur və Paris Sülh Konferansında iştirak eləməkdən ötürü ölkəni tərk edir. Və diqqət mərkəzində bunu saxlamaq lazımdır ki... Kamran bəy, üzr istəyirəm, düzgün dediniz ki, onları kabinet maraqlandırmırdı. Vətən istiqlalı və bütövlüyü uğrunda mübarizə maraqlandırırdı. Nəsimə bəy, bu sizə bir sualım vardı. Bax, sizə də. Kim idi o dövr? Vəzifəsi nə idi Məhəmməd Əmin Rəsulzadənin o dövrdə? O vəzifəni mənə bir anlatın. 18, 19, 20-ci ildə onun vəzifəsi nə idi? Məhəmməd Əmin Rəsulzadə deməli 1917-ci ildən etibarən, yəni Seymin tərkibində Azərbaycan nümayəndə Müsavat fraksiyasının rəhbəri olan bir şəxs idi. Sonradan isə müəssislər məclisi, yəni bizdə seçki keçirilmədiyinə görə Milli Məclisdə təmsil olunan bir deputat idi. Sadəcə olaraq onun fəaliyyəti, jurnalist kimi fəaliyyəti, digər inqilabçı kimi fəaliyyəti, nüfuzunun yüksək olması Azərbaycan Xalq Cümhuriyyətində onun öndər kimi bütün məsələlərdə söz sahibi bir şəxs kimi iştirak eləməsinə gəlir. Amma birbaşa Məhəmməd Əmin Rəsulzadə Azərbaycan Xalq Cümhuriyyətinin hökumətində nə bir hökumət üzvü kimi, nə bir parlament rəhbəri kimi, nə bir rəhbər postlarda təmsil olunmayıb. Sadəcə olaraq Milli Şuranın rəhbəri və sonradan 7 dekabrda açılacaq parlamentin bir deputatı və Müsavat fraksiyasının rəhbəri olub. Mən burada tamaşaçılara kiçik haşiyə çıxmaq istərdim. Bax, belə, sizin sözlərinizdən belə çıxır ki, bütün o dəbdəbəli terminləri Məhəmməd Əmin Rəsulzadə haqqında tarixçilər deməzdir ki, uydurublar, əksinə ona veriblər. Bəlkə də o layiq idi. Bəlkə də onun həyatında heç o vəzifələr yox idi. Ancaq gör, tutduğu vəzifə, tutduğu belə deyək ki, mövqe, apardığı siyasət o qədər düzgün idi ki, xalqı məsələn bir gün dindirirsən, xalq deyəcək ki, oranın prezidenti olub, xalq deyəcək ki, Milli Məclisin üzvü, rəhbəri olub. Ancaq biz araşdırdıqda, tarixi sənədlərə baxanda biz görəcəyik ki, onun elə bir ciddi bir vəzifə... Ciddi nə deyirsiniz? Milli Şuranın rəhbəri olub. Məhəmməd Əmin Rəsulzadə Türkiyə ilə müqaviləni imzalayan şəxsdir. 4 iyunda müqaviləni imzalayan dövlət adından şəxsdir Türk ordusunu çağırmaq. Artıq o müqavilə əslində formal xarakter daşıyır. Çünki artıq Türk ordusu gəlmişdi. May ayında artıq əsas qüvvələr gəlmişdi və ardınca yerləşirdi bura. Və demək istədiyim odur ki, bu parlamentdə də görün ən ağır, ən mütəvazi funksiyanı Müsavat Partiyası dövlətin əsas, ölkənin əsas partiyası. Fraksiyanın rəhbərində bundan böyük nə olmalıdır? 1920-ci il aprel hadisələrinə Məhəmməd Əmin Rəsulzadənin oradakı mövqeyinə toxunmalıyıq. Əlbəttə, acı hadisələr baş verir o dövrdə. Məlumdur ki, Azərbaycan Kommunist Partiyası Müsavat hökumətinə ultimatum ünvanlayır. Yaxşı, necə olur ki, bax, bu ultimatum qəbul olunur, nəticədə bolşeviklərin Azərbaycana girişi legitimləşir. Nə üçün Müsavat hökuməti bax, bu ultimatumu qəbul edir? Məhəmməd Əmin Rəsulzadənin də bu ultimatuma münasibəti mənə çox maraqlı. Bax, bu haqda danışır. Mən Həmid bəy, bizcə kəlmə deyirəm ki, Məhəmməd Əmin Rəsulzadə 18-20-ci illərdə Azərbaycan parlamentində böyük bir fraksiyanın lideri idi və 2 komissiyanın da üzvü idi. 11 komissiyadan ikisinin üzvü idi. Bu bir. İkincisi, Məhəmməd Əmin Rəsulzadə əleyhinə səs verdi həmin ultimatumu. Özdə həmin ultimatumu Azərbaycanlı kommunistlər öz güclərinə vermədilər. Rusiyadan Xariclər Naziri, Xariclər Komissarı gedirdi, Çiçerin bunu göndərdi, 3 dəfə bəyanat göndərib özə Çiçerin. Birincisini göndərib yanvar ayında, sonra da mart ayında, sonra da aprel ayında. Bu kommunistlər o Çiçerinin gücünə, Rusiyanın gücünə əsaslanıb Azərbaycan parlamentini yıxmaq cəhdində bulundular. Yəni, gəlin boynumuza alaq ki, 28 aprel hadisələrində Bakıda olan Kəmalçılar, Türk zabitləri, Məhəmməd Əmin Rəsulzadə öz kitabında bunu çox açıq yazır ki, 1 Mayısa qədər həmin Türk zabitləri Bakıda meydan sulayırdılar. Yəni, avtomobillərdə gəzirdilər, Türkiyə bayraqlarını qaldırırdılar. 1 Mayısda o elə yazır. 1 Mayısda, əslində 28 apreldə yox. O yazır ki, 1 Mayısda Sovet orduları Bakıya daxil olmağa başladı və həmin Türklərin Bakıda at oynatmağı, özü də belə də deyir, Mustafa Sübhi dəstəsinin azalır. Sonralar bu Mustafa Sübhi, o cümlədən Əbilov, bizim verilişlərdə biz göstərmişik, Atatürk tərəfindən neytrallaşdırılır çox ciddi məxfi əməliyyatlar nəticəsində.
Məmməd Əmin o dövrdə siz dediyiniz kimi ultimatumu qəbul etmir, imza atmır. Bununla da öz tarixi şəxsiyyətini mən deyərdim ki, ləkələrdən qoruyur. Lahıcda gizlənir, siz dediyiniz kimi. Sonra Nəriman Nərimanov Kommunist qəzetində hətta xalqa bəyan da verir ki, o sağ-salamatdır, biz onu gətirmişik, onun həyatına heç bir təhlükə yoxdur. Bütün bunlar göstərir ki, həmin o gərgin hadisələrin içində Məhəmməd Əmin Rəsulzadə ön sıralarda idi. Lakin bu dövrdə Stalinin doğrudan bax, möcüzələr baş verir o dövrdə. Stalin özü, düzdür, Stalin Bakıya gəlmişdi, şərq xalqlarının qurultayında iştirak eləmək üçün. Bəli, gəlmişdi. Eyni halda istifadə eləyərək o özünün köhnə silahdaşını Məhəmməd Əmin Rəsulzadəni birlikdə qatara minirlər. 7 gün, 8 gün, bəlkə də daha çox Moskvaya yol gedirlər. Yol getdikcə də bir-birləri ilə təmasda da olurlar. Bu haqda çox maraqlı xatirələri var Məhəmməd Əmin Rəsulzadənin. Mən bir başqa məsələyə də toxunmaq istəyərdim. Necə olur ki, bax, Məhəmməd Əmin Rəsulzadə 22-ci ilin sonunda, 23-cü ilin əvvəlində bu Moskvadan qaçır və belə düşünürlər ki, Finlandiya yolu ilə qaçır. Lakin tarixçilərin əlində son dövrdə yeni sənədlər əmələ gəlib ki, əslində Stalin onu Soçi, Batumi yolu ilə İstanbula yola salıb. Məlum məsələdir ki, 23-cü ilin fevralında Məhəmməd Əmin Rəsulzadə İstanbula yetişərkən Yeni Qafqaziya qəzetində Stalinə hətta bir təşəkkürnamə də məktub göndərib. Xahiş edərim bu məktubu da səsləndirəsiniz. Ədalət naminə qeyd edim ki, bu möcüzənin səbəbi, kəraməti sizsiniz. Çünki keçmiş dostluğu unutmayaraq məni Bakı zindanından çıxarmağa lüzum gördünüz. Moskvada olduğum 2 il əsnasında dostluğumuzdan faydalandım. Bəzi mərhumiyyətlərə məruz qaldımsa, bunlar hər kəsin ümumiyyətlə yükləndiyi məhdudiyyətlərdən ibarət olur. Təkcə mənə aid bir xüsusiyyətə malik deyil. Əksinə, bəzən elə olurdu ki, bir sıra imtiyazlardan belə faydalanırdım. Bunun üçün sizə təşəkkür edirəm. Öz siyasi əqidəmə sadiq qalmaqla bərabər, mən eyni zamanda sizin də xeyirxahınız qalır, sizə qarşı ehtiram hissi bəsləyirəm. Mənə qarşı göstərdiyiniz əlaqəni heç bir zaman unutmayacağım. Hörmətlə, Rəsulzadə Məmməd Əminoğlu. Yanvar 1923-cü il. Bu məktub vaxtilə İstanbulda çıxan 23 yanvar 1923-cü il tarixli və 5 nömrəli Yeni Qafqaziya dərgisində nəşr olunmuşdur. Bax, nə üçün o Stalinə minnətdarlıq məktubu göndərir? Çox üzr istəyirəm, bir söz deyim, sualıza cavab verim. Azərbaycan Xalq Cümhuriyyətinin yıxılmasının həm daxili səbəbləri vardı, həm də beynəlxalq səbəbləri vardı. Yəni, daxili səbəblər dediyiniz amillərlə bağlı idisə, bir də onu demədik. Onu da deyək ki, ermənilər də həmin o Rusiyanın tapşırığı əsasında bolşeviklərin Qarabağda üsyan qaldırmışlar və biz bütün ordu hissələrini ora cəlb etmişdik. Bu da bir səbəbidir ki, biz qoruya bilmirdik Cümhuriyyəti. Beynəlxalq səbəblər də vardı, mövcududur və 1926-cı ildə Türkiyədə o dövrdə böyük bir məhkəmə prosesi oldu. Hakimiyyəti Milli qəzeti Azərbaycandakı prosesləri də açıqladı. Nə üçün türklər həmin rol oynamışdılar orada. Yəni demək istəyirəm ki, bu bizlik məsələ deyildi. Rusiya ordusu 60 min, bəzi mənbələrdə isə 80 min güclə, ordu ilə Azərbaycan sərhədlərini pozub Azərbaycana daxil oldu. Biz 60 min gücə qarşı savaş apara bilməzdik. Gürcüstanı da o cür işğal etdilər, digər bölgələri də. İndi qayıdıram Stalinə. Bax, Stalin onu, bax, belə bir fikir var ki, onun Finlandiyaya getməyi, Finlandiya varsa bu alladıcı manevrdir. Əslində isə Məhəmməd Əmin Rəsulzadə belə deyək, öz köhnə dostu Stalinin belə yardımı ilə və yaxud göz yumması ilə Batumi tərəfdən İstanbula gedib, Yeni Qafqaziya, İstanbula yetişən kimi də Yeni Qafqaziya qəzetində öz köhnə dostuna minnətdarlıq məktubu. Yox, məsələ biz bu məktubu səsləndirmişik. Efirdə bayaq eşitdiniz. Lakin onda necə izah edirsiniz ki, nə üçün 1928-ci ildə Mustafa Kemal Atatürk
Məmməd Əmin Rəsulzadənin arzu edilməz bir şəxs elan etməsi nə ilə? Demək, həmin 20-ci il siyasəti 28-ci ildə də Türkiyədə davam eləyirdi. Xanım, siz elə düşünmürsünüz? Mikrofonu götürüb nə deyərdiniz məsələn? Nə üçün 28-ci ildə o çıxarılır Türkiyədə? Həmid bəy, mən bir şey deyim ki, o düzgün söhbət deyil. Batumzad, onlar yox, Batumdan getmək, Soçidən qaçmaq, Stalin planı bunlar düzgün deyil. Nə üçün? Ciddi mənbələr var ki, bu adam özü 2 ilə qədər ki, burada Moskvada yaşamışdı və özü yazır öz xatirələrinə, ona diqqət yetirin. Orada yazır ki, mən getdikcə görürdüm ki, bu qurulan rejim mənim arzu və ideallarıma uyğun gəlmir. Və həmin vaxtı Rəhim bəy Vəkilov, müsavatçı Rəhim bəy Vəkilov Moskvaya göndərildi. Bir də doktor Dadaş Həsənzadə. Onlar partiyanın tapşırığını Rəsulzadəyə çatdırdılar ki, sən bu Moskvadan getməlisən Türkiyəyə. Orada fəaliyyətinizi davam etdirib və Azərbaycanda hadisələrə təsir etməlisən. Yəni bu yolla olub. Ondan sonra o gedib Leningradda kitabxanada çalışmağa, oradan da Musa Cərullah Bigiyev vardı. Böyük Tatar müharibçisi. Musa Cərullah Bigiyevin yardımı ilə Mən də deyirəm ki, ciddi sənədlər var. Mən boşuna söz demərəm. Getdi Finlandiyaya. Ciddi sənədlər var. Bunun üstündə Finlandiyadan ciddi sənədlər var. Yox, Stalin onu eşidəndə Stalin Rəsulzadənin əleyhinə bilirsiniz nə tapşırıq verdi? Əgər Stalinin dostluğu ilə razılıqla getmişdisə, Stalin niyə o tapşırığı verdi? Stalin tapşırdı ki, 1923-cü ildə onun əleyhinə bir dənə kitabça hazırlansın və onu siz orada ifşa eləyin. Yazın. Şamaxı, nə bilim, qırımlarını o yaratmışdı. Azərbaycanın ikinci Puruşkeviçidir. Nə idi? Onu təhqir edən bir əsərin yazılmasını onu Əliydər Qarayev sonra yazdı o kitabı. O tapşırığı verdi və əsəri yazdılar. Əgər Stalin bunu arzusunu etmişdirsə, niyə o tapşırıqları verirdi? Yaxşı, görürəm ki, bu sualın cavabını 28-ci ildə Atatürkün Məmməd Əmin Rəsulzadəni arzu edilməz şəxs elan etməsinə nə isə cavab vermək istəmirlər. Siz nə üçün Atatürk bu addımı atdı? Atatürk pragmatik bir siyasətçi idi. Rusiya tərəfindən, Sovet Rusiyası tərəfindən müttəfiq müəyyən dostluq münasibətləri vardı və İstiqlal Savaşında da bunlara dəstək verilmişdi. Həm hərbi, həm başqa formada, qızıl və başqa neft formasında. Və belə bir vəziyyətdə Atatürk Rusiyanın əleyhinə hər hansı bir şəkildə Türkiyə platformasından bir mübarizəni dəstəkləmək siyasətindən uzaqlaşdı. Buna məqbul saymadı. Türkiyə üçün bunu təhlükə hesab edir. Ona görə də nə qədər mühacirətdə olan insanlar vardı, təkcə Azərbaycanlılara aid deyildi, Rusiya əleyhinə olan Türkiyədə vələr. Bunlara hətta belə bir ifadə işlədilir ki, Atatürk millət vəkilliyi Məmməd Əmin Rəsulzadəyə təklif eləyibdi ki, Türkiyə vətəndaşlığını qəbul eləsin, çünki vətəndaş deyildi. Məmməd Əmin Rəsulzadə bundan imtina eləyib. İndi bu nə dərəcədə faktlara uyğun deyil, bunu söyləmək biraz çətin. Amma Məmməd Əmin Rəsulzadə ilə bir yerdə çox çətin şərtlərlə Türkiyəni onda tərk eləməyə məcbur oldular. Atatürkün demək 20-ci illərdə Azərbaycanın demək işğalı ilə bağlı, Rusiya tərəfindən işğalı ilə bağlı məsələdə də rolu bu günləri xeyli mübahisə doğurur. Yenə də bir praqmatik yanaşma anlayışı ilə Azərbaycanı qoruya bilmirəm, Türkiyəni ayaqda saxlama anlayışı ilə edilən hərəkətdir. Çünki Azərbaycanın bugün mövcudluğunda biz iki tarixi şəxsiyyətə xüsusi minnətdar olmalıyıq. Ənvər Paşa, Nuru Paşa. Onların qərarlarına. Mən o fikirdə deyiləm. Mən o fikirdəyəm ki, Atatürkün isə bu məsələdə rolu biraz onlardan fərqli idi. Atatürk biraz idealist yanaşmırdı problemi. Atatürkün yanaşması buydu ki, Azərbaycanı sevirəm, Azərbaycan qardaşlarımızdır. Amma birinci növbədə Türkiyəni ayaqda saxlamaq üçün Rusiya ilə üz-üzə gəlməmək, Rusiya ilə qarşı-qarşıya gəlməmək. Ona görə də Türk paşalarına da Xəlil Paşa, başqaları əslində Azərbaycanda erməni soyqırımına qarşı mübarizə aparan müəyyən işlər görmüş, Güney Azərbaycanda böyük bir işlər görmüş şəxsiyyətlərdir. Amma birdən-birə bunların hamısı, hətta Nuru Paşanın özü 20-ci ildən sonraki dövrdə Qarabağda Sovet hökumətinin təbliğatı ilə məşğul olan xeyli sayda işlər görmüşdür. Yəni mən o tarixi, bir dəqiqə. Tarixi məxəzlər göstərir ki, 1920-ci ildə Bakıya gəlmiş o türk zabitləri, xüsusən Qarabağda erməni qiyamının may ayında, 20-ci ilin mayında, iyunda yatırılmağında çox yaxşı iştirak ediblər. Yəni bu işin müsbət tərəfi də olub. Yaxşı, Kamran bəy, sualım sizədir. Niyə görə 1934-cü ildə Məmməd Əmin Rəsulzadənin Türkiyədə əsərlərinin çap olunması belə qadağan olunur? Yəni yasaqlar şiddətlənir və bu dövrdəki onun fəaliyyəti Polşada sürgündə olmağı,
eyni halda çox məşhur bir Prometey əməliyyatı var idi. İngiltərə, Fransa belə hökumətləri tərəfindən Sovet Rusiyasına qarşı yönəlmiş bir əməliyyat var idi. Adı Prometey idi. Bu o deməkdir ki, Sovet Rusiyası hər tərəfdən millətçilərlə mühasirə alır, millətçi hərəkəti. Orada da Azərbaycan millətçilərinin hərəkatı çox mühüm idi. Həmin hərəkatı Məhəmməd Əmin Rəsulzadə idarə eləyirdi. Müasir Rus mətbuatında indi bu günlərdə həmin əməliyyat haqqında çox geniş bilgilər verilir, gizli sənədlər çap olunur. Məhəmməd Əmin Rəsulzadənin adı orada ön sıradadır. Nə deyərdiniz bu əməliyyat barəsində? Deməli, çox gözəl bir məsələyə toxundunuz. Əslində, yəni deyirəm, 1918-20-ci illər Azərbaycanda Xalq Cumhuriyyəti dövründə bilirsiniz ki, beynəlxalq vəziyyət siyasi arenada ingilislərin daha çox gündəmində idi və Azərbaycanda həmin vaxtı Thomson rəhbərliyi etdiyi nümayəndə heyəti buradaydı. Həmin vaxtı məhz Atatürk Rəsulzadə münasibətlərinə gəldikdə bəzən çox təəssüf ki, dərslik və qəzetlərdə, kütləvi informasiya vasitələrində bunlar yanlış olaraq yazılır. Mən bir məsələni qeyd eləmək istəyirəm. Deməli, Atatürk ingilislərin, fransızların mühasirəsində olduğu vaxtı, azadlıq hərəkatı vaxtı müraciət edir kömək üçün Azərbaycan Xalq Cumhuriyyətinə, amma onlar ingilislərlə münasibətləri korlamamaqdan ötürü buna yaxşı yanaşmırlar. Buna görə də hətta 1920-ci ilin səhv etməmizə 14 avqustunda Atatürk Türkiyə Böyük Millət Məclisinin parlamentində çıxışında Azərbaycan Xalq Cumhuriyyətinin ünvanında ingilislərin tabeliyində, ingilislərlə müttəfiq olaraq onların bəzi qeydlərini əsas götürərək fəaliyyət göstərilərini qeyd edir və niyə görə 28-ci ildə Türkiyədən belə deyək ki, ekstradisiya olunur? Nəzərinizə çatdırım ki, hətta Türkiyədə yaşadığı dövrdə belə Məhəmməd Əmin Rəsulzadə Polşada Pilsudski və digər şəxslərlə yazışmaları vardı. Mən o məktublara baxdım, hətta Nəsrəman müəllimin kitablarında da mən ona diqqət elədim. Bəlkə də kiçik bir fakt olsa belə, məhz orada yaşadığı yeri çox maraqlıdır. Bilirsiniz ki, 1453-cü ildə Osmanlılar Konstantinopolu azad edirlər və bundan sonra adı İstanbul olur. Bunun Konstantinopol adlanması bir cərimə cəzası da hətta bunun üçün nəzərdə tutulur. Amma məktubların sonunda yaşadığı ərazini Konstantinopol deyə qeyd olaraq Pilsudskiyə məktub yazır, məkan olaraq qeyd edir və bunun qəzetlərində bilirsiniz ki, hətta 1911 bu illərdə də 1920-ci illərin əvvəllərində də Rəsulzadənin milliyətçi mövqedən çıxış etmələri qəzet və jurnallarda Atatürk'ü narahat edirdi. Niyə görə? Rəsulzadənin fəaliyyətində bir hissəsində Azərbaycana yönəlmiş idi. Yəni burada milli çağırışlar, xalqın müqavimət hərəkatı və yaxud da ki, müəyyən ixtişaşlar, üsyanlar törədərək Azərbaycanda Sovet dövlətinin zəiflətməsinə yönəlmişdi. Bu da SSR Türkiyə münasibətlərinə zərər gəlməsin deyə məhz Atatürk dolayısıyla Rusiyanın münasibətlərini, SSR-ilə münasibətlərini pisləşdirilməməkdən ötürü Rəsulzadəni Türkiyədən çıxması haqqında bir göstəriş verir. Amma maraqlı tərəflərdən biri özü getsə belə bunun əsərləri Türkiyədə çap olunmağa başlayır. Lakin 1934-cü ildə deməli Türkiyənin katibliyi, rəisi cümhuru bir qərarnamə dərc etdirir və burada Rəsulzadənin əsərlərinin İstiqlal qəzetəsində məmləkətin əleyhinə zararlı yazılar yazdığını anlaşdırdığından Mətbuat Qanununun 50-ci maddəsinə görə Türkiyəyə sokulmasına yasaq edilməsi haqqında bir fərman da imzalanır. Lakin bilirsiniz ki, Atatürk vəfat etdikdən sonra yaxın insanlar xahiş edirlər İsmət İnönüdən və bundan sonra Türkiyəyə gəlir və həyatının sonuna qədər burada fəaliyyət göstərir. Prometey hərəkatına gəldikdə isə mən bayaq başda bir məsələni qeyd elədim. Rəsulzadənin bir kəşfiyyatçılıq, bir bacarığı var idi. Ən çox mən bu məsələlərin qabardılmasını, onun şəxsiyyətində geniş əməliyyatlar apara bilən bir şəxs olduğunu qeyd eləməsini. Prometey hərəkatından bu məsələdə əməliyyatlı və çox geniş bir əməliyyat idi. Bilirsiniz, Fransada, Parisdə, bunların Varşavada qurultayları keçirilmişdi. Bunlar buradan bir
bəzən 30 min deyirlər, bəzən 10 min deyirlər, pul alırdılar, hətta bunun 3 min manatı Ayda birbaşa, alırmışlar. bəli, bunların özünə birbaşa sərf olunurdu, amma maraqlı tərəflərdən birini mən qeyd eləmək istəyirəm. Bax, yenə də deyirəm, Rəsulzadə şəxsiyyətində qeyd olunmağı məsələ, onu bütləşdirmək yerinə, onun mühazirətdə gördükləri işlər, məsələn, bu 3 min manatı nə edirdi? 3 min manatı həmin vaxtda Azərbaycanda mühazirətdə olan şəxslərin saxlanmasına həsr edirdi. Onların bu və ya digər formada fəaliyyətlərinin istiqamətləndirməsinə yönəldirdi. Amma çox təəssüf ki, biz Rəsulzadə şəxsiyyətini, yenə də deyirəm, bütləşdirmirik, onun fəaliyyətini qeyd eləyək, düzgün araşdıraq. Hətta cənab prezidentimiz İlham Əliyevin bu illəri bir fərmanı da vardı, onun fəaliyyətinin düzgün araşdırılması ilə bağlı. Yəni, yenə də deyirəm, biz ucdan tutma hər bir şeyi Rəsulzadənin adına bağlaya bilmərik. Ona gəlsə, məsələ, Prometey əməliyyatı var. Baxdı, 1936-cı ildə konfederasiya yaranması, əgər müstəqillik uğrunda mübarizə aparan bir şəxs konfederasiyanın yaranmasına imza atmışdı. Bax, bu məsələlər də var. Bilirsiniz, biz bütləşdirmə deyəndə biraz dini terminologiya olaraq səcdə eləmək deyilir də, bir büt yaradır. Biz Məmməd Əmin Rəsulzadəyə səcdə eləmə demirik, dərk eləmə deyirik, öyrənmə deyirik. Öyrənmə, dərk eləmə. Mən hesab edirəm ki, Məmməd Əmin Rəsulzadəni şuardan, o pulun üzərində bir Məmməddən çıxarıb, bir irs olaraq Azərbaycan insanına ayrı-ayrılıqda tanıdanda, o dedi İran məktubları, oxuyun o birinci, ikinci, üçüncü, bu Allah uzun ömür versin Şirməmməd Hüseynova. Allah bütün Nəsiman bəyə, Məmməd Əmin Rəsulzadə ensiklopediyasını buraxıb. Bu sahədə Aydın Balayevə, Faiq Qəzənfəroğluna, onlarla Nəsib-Nəsibzadəyə, onlarla insan var ki, böyük bir tədqiqatlar aparıblar. Və bu insanların bilirsiniz, elə-belə bu maqnit kimi adamları cəlb eləmir. Şəxsən mən özüm bu bütpərəstliyə qarşı olan insanlardan, möhmata qarşı olan insanlardan biriyəm. Məmməd Əmin Rəsulzadə qədər ağır bir ailə faciəsi yaşayan ikinci bir adam çox ağır taparsan. Yəni, bəzən elə fikirləşirlər, bəlkə getdi, xaricdə evləndi. Niyə evləndi? Yəni, burada hamısını məhv elədilər. Oğlunu 17 yaşında gülləliyiblər. Qadınını, qızı Qazaxstan çöllərində öldü, itkin düşdü, yoxdur. Yəni, demək istəyim odur ki, adama hər faciəni yaşadıblar. Bütün ədəbiyyatda adamın şəxsiyyətinə söyüblər, özünü söyüblər. Amma adam necə qayıda bildi? Və Azərbaycan tarixində çox az simadır ki, hər kəs öləndə vəsiyyət eləyir ki, oğlumu çağırın gəlsin, nə bilim, yaxın filan məsələ filan cürdür, məni filan yerdə bastırarsınız. Adamın ifadəsi 3 dəfə Azərbaycan ifadəsi ölüm anında, bunu yəni mən demirəm, bunu şahidlərin dediyini deyirəm. Bu ölüm anında 3 dəfə Azərbaycan ifadəsini ancaq bu maştabda olan bir şəxsiyyət işlədə bilər. Bunu başqa adamın, mən təsəvvürümə gətirə bilmirəm ki, bu qədər bir ömrə, bu qədər böyük bir, zəngin bir irsi sığdırasan və tarixə baxışın doğru ola, gələcək hədəfi doğru müəyyən eləyəsən və 20 ölümündən hardasa demək bir 35 il sonra bütün cəmiyyət sənin dediyini olduğu kimi qəbul eləyə və sənə bir dalaşqan insan obrazı kimi yox. Yenə deyirəm, bütün o çeşməkeşin içindən ən təzadlı insanlar belə şəxsiyyətinə hörmət eləyiblər. Ciddiyyətinə hörmət eləyiblər. Heç vaxt heç kimlə şəxsi mənada davası olmayıb. Bax, doğrudan da Məhəmməd Əmin Rəsulzadə, bax fikir verin, Məhəmməd Əmin Rəsulzadə İran hökuməti ilə ciddi problemləri olub. Bilirsiniz də, o Azərbaycan sözü bizim Cumhuriyyətin adında çəkiləndə İran hökuməti etiraz edib. Bolşevik Rusiyasından problemləri çox olub. Çar Rusiyasından problemləri aydındır. Atatürklə problemləri çox olub. Faşist Almaniyasında Hitler onu qəbul etməyib. Məlum məsələdir ki, Fətəli xan Dünənginski qəbul edilib. Hitler, bəli, hər mənada onunla əməkdaşlığa gedir. Ancaq Məmməd Əminlə çox məsafə qoyub. Mən eşitdiyimə görə Hitler onu İngiltərə ilə bağlı insan bilirdi və deyirdi, Buxarestdə saxlayın. Yəni, buraxmayın Reyxin öz ərazisinə. Bax, bu cür insan olub. Ancaq siz bilirsiniz ki, bir çox Azərbaycan əsirlərinin hərbi səhra düşərgələrindən çıxarılmağı, legionlara qoşulmağı, eyni halda Mehdi Hüseynzadənin, siz təsəvvür edirsiniz, Novxanı kəndi sahini bağ qonşusu olublar və Almaniyada məncə Mehdi Hüseynzadəni o düşərgədə Məmməd Əmin Rəsulzadə çıxardıb. Çünki həm onlar eyni kətdən olub, mən təsəvvür edirəm ki, necə niskilli gör, tali, həyat hansı görüşlər onu gətirirdi. Hətta bağ qonşusu ilə belə uzaq Almaniyada onu görüşdürürdü. Siz təlatümləri hiss edin. Bir tərəfdən o tozlu çamadanlar, mühacirət həyatı siz demişkən, hicrət həyatı,
faşist Almaniyası ilə, Hitlerlə əməkdaşlıq olmayıb, o özünü bulamayıb bu məsələyə, yəni daha doğrusu Hitler onu qəbul etməyib və mühacirət uzun müddət davam edib, öldükdə mən deməzdim ki, o qalib idi. Yəni ki, onun qalibiyyəti yəni ki, ölümdən sonra başlayır. Sağlığında çox keşməkeşli, ağır həyat yaşayıb. Biz burada gəlirik verilişimizin sonuna. Nə deyərdiniz, bax, bu bütün tartışmalardan sonra Məhəmməd Əmin Rəsuzadə? Prometey əməliyyat deyildi. Prometey təşkilatıdır. Həmin Prometey təşkilatının yaradılmasının əsas ideya müəllifi Polşanın görkəmli dövlət xadimi Jozef Klement Pilsudski idi, Marshal Pilsudski. Bu təşkilatı da yaratmaqda əsas məqsəd ondan ibarət idi ki, bolşevizmə qarşı bir sipər yaratmaq, bolşevizmin Avropaya yayılmasının qarşısını saxlamaq, eyni zamanda Polşanı bolşevizmdən xilas etmək. Və bu mühacirlərin planına uyğun gəlirdi. Çünki mühacirlər də bolşevizmin məhv olmasını, dayandırılmasını istəyirdilər. Ona görə də Prometey təşkilatı yaradılanda 1926-cı ildə yaradıldı. Özdə Fransada yaradıldı. 1928-ci ildə Polşada yaradıldı. Cəmiyyət kimi. Bir var cəmiyyət kimi yaradılıb, bir də var klub kimi yaradılıb Prometey. Və 1926-cı ildə Gürcü Qvazavanın başçılığı altında Prometey adında jurnal da çap edilməyə başladı ki, Məhəmməd Əmin Rəsuzadə həmin redaksiya heyətinin üzvü idi. 15-ə qədər də Prometeydə onun məqaləsi çap edildi. Yəni Prometey bolşevizmə qarşı cəbhə açan bir təşkilat idi. O mənada mühacirlər maraqlı idi bu təşkilatda. Yaxşı, bu maliyyə nə üçün gəlirdi onda? Maliyyə ona görə ki, bunlar jurnal çap edirdilər. Bax, bu da maliyyə verilirdi bu jurnala. Bu jurnal Yeni Kafkazya jurnalıdır. 1923-cü ildə çıxıb. Maliyyə verilirdi bu jurnala. Bu jurnal 28-ci ildə çıxa bilər, çünki əski əlifbanandır. Nə üçün deyirəm? Bu jurnal nə yayırdı? Bolşevizmə qarşı propaganda aparırdı. Yox, bir dənə sual. Bəs niyə o 1936-cı ildə o siz dediyiniz Parisdəki müqavilədə o necə muxtariyyətə qol çəkilib orada? Yox, mən deyim o məsələni. Konfederasiya nəyə görə? Bax, o Prometey əməliyyatı çərçivəsində. İkincisi ondan ibarətdir ki, Rəsulzadəni Türkiyədən qovmayıblar. 1929-cu ilin mart ayının 15-nə qədər bu adam Türkiyədə olub. Fransada konferansda iştirak edəndən sonra qayıtmasına icazə verilməyib. Bu məsələ belə olub. Səbəb də bu olub ki, daha mədəni davranıblar ona qarşı. Bəli, Türkiyə ilə Sovet dövləti arasında 1921-ci ildə bağlanan müqavilə, 1925-ci ildə bağlanan müqavilə, 27-ci ildə bağlanan müqavilə, bir də 31-ci ildə Türkiyənin Xariclər Naziri Rüşdü bəylə, bir də Rusiyanın Xariclər Naziri artıq Sovet dövlətinin, Sovet Sosialist Respublikalar İttifaqının Xariclər Naziri Litvinov arasında müqavilə əsasında mühacirlərin fəaliyyəti dayandırılıb. Nə üçün? Çünki Rusiya Sovet Sosialist Respublikalar İttifaqını 1934-cü ilə qədər Birləşmiş Millətlər Liqasına qoymurdular. Heç tanımırdılar. Yalnız Fransanın təklifi ilə 34-cü ildə belə bir dövlətin olması haqqında qərar qəbul etdilər. Ona görə də Türkiyə dövləti isə 20-ci ildə Sevr müqaviləsinə əsasən 8 yerə parçalanmışdı. Türkiyə özünü qorumaq gücündə deyildi. Gücündə idi, ancaq özünü qorumaq gücündə. Ona görə Azərbaycanı qoruya bilmədi. Bunu aydınlaşdırdıq və verilişimiz artıq bitmək üzrədir. Verilişimizin sonunda qısaca olaraq bütün bu söhbətlərdən sonra Məhəmməd Əmin Rəsulzadə bugün bizim üçün kimdir? Başlayaq sizdən. Kimdir artıq bu bütün bunlardan sonra? O ailəsini atdı, getdi. Belə onu ittiham eləyirlər. Əgər o ailəsini qoruyub yaşayan adam olsaydı, o Məhəmməd Əmin Rəsulzadə olmayacaqdı. O bilirdi ki, onun boynunda bir yük var. Bir milləti, bir dövlət yaratmaq. Birincisi, Məhəmməd Əmin Rəsulzadə partiya yaratmaq asan məsələdir, amma milli ideologiya yaratmaq bununla böyük idi və o artıq o mübarizəyə atılanda bilirdi ki, bunun axırı heç vaxt yəni yaxşı ola bilməz. O bütün bunlara hazır idi. Və o ailəsini atıb getdi. Bilirsiniz, Azər bəy sürgündə olanda Lətifə xanımın qızı Firuzə xanıma bir məktub yazır. O yazır ki, indi bu məktubu yazırkən göz yaşlarım məktubun üzərinə düşür. Bu məktub sizə çatana qədər təbii ki, o göz yaşları quruyacaq. Bəs ürəyimizdə göllənib qalan yaşlar necə? Onlar, Məhəmməd Əmin Rəsulzadədir bu həyatı yaşadı. Bütün həyatı boyu deyirlər ki, mən bilmirəm, o həqiqətən 3 dəfə ölüm anıldı, Azərbaycan deyib yoxsa yox. Amma insan ölüm məqamında ancaq doğmalarını fikirləşir. O bütün doğmalarını Azərbaycanda qoydu getdi. Onun bütün həyatı, bütün davası Azərbaycanla bağlı idi. O təbii ki, son məqamda Azərbaycanı düşünüb. Yaxşı, bax siz nə deyərdiniz son olaraq? Bayrağımızın üç
rəngi var. Bu üç rəngi eyni duyğu ilə hamımız sevmirik. Birimiz bir rəngi sevirik, birimiz o biri rəngi. Kompleks sevə bilmirik. Onu kompleks sevməyi ancaq Məmməd Əmin Rəsulzadənin həyatını və irsini öyrənərək bacarmaq olar. Məmməd Əmin Rəsulzadə məhz bu örnək şəxsiyyətdir. Bunu öyrənən Azərbaycanın bayrağının üç rəngini də eyni duyğu ilə sevə bilən insana çevrilə bilər. Yaxşı, Kamran bəy, siz davam etdirin. Qısaca, kimdir bax bütün bu müzakirələrdən sonra? 20-ci əsrdə Azərbaycan millətinin istiqlalı uğrunda mübarizə aparmış şəxslərdən biri. Və bununla bərabər yenə deyirəm, mən yenə vurğulamaq istəyirəm ki, Rəsulzadə qədər, kifayət qədər Avropada fəaliyyət göstərən mühacirət hərəkatında olan şəxslər var ki, onların da fəaliyyəti birbaşa hər bir şeyi Rəsulzadənin adı ilə bağlamaqla biz digərlərin fəaliyyətini kisiltmiş oluruq. Biz onun misalında Əlimərdan bəy Topçubaşovun özü olsun, digərləri olsun, Dügənginski olsun, hər biri məhz Azərbaycancılıq uğrunda mübarizə aparıblar. Amma biz birbaşa hər bir şeyi Rəsulzadənin adı ilə bağlamaqla, onların fəaliyyətinə, onların əziyyətlərinə, onların zəhmətlərinə, hətta 2-ci Dünya müharibəsi illərində əsir düşərək yenə də mübarizə aparmış şəxslərin fəaliyyətinə kölgə salmış oluruq. Mənə görə 20-ci əsrdə Azərbaycan və Azərbaycancılıq uğrunda mübarizə aparmış şəxslərdən biridir. Yaxşı, bax siz son olaraq qısaca kimdir Məhəmməd Əmin Rəsulzadə? Azərbaycan adlı coğrafi bir ərazidə Azərbaycan adlı bir dövlət quran və bu dövlətin formalaşması üçün, güclənməsi üçün, yaşaması üçün milləti buna hazırlayan və buna aparan görkəmli bir şəxsiyyət. Və Mirzə Bala Məmmədzadə çox gözəl bir söz deyib. Yazırdı ki, istiqlalçı, milliyyətçi, inqilabçı Rəsulzadə insanlara hürriyyət, millətlərə istiqlal deyə dünyaya göz açdı və insanlara hürriyyət, millətlərə istiqlal deyə bu dünyaya göz yumdu. O bütün həyatını Azərbaycanın azadlığına, istiqlalına həsr edən Azərbaycan Milli Qurtuluş Hərəkatının böyük ideoloqudur. Məhəmməd Əmin Rəsulzadə heç vaxt Azərbaycan ərazisinin, Azərbaycan sözünün qısaldılmasının, kiçilməsinin tərəfdarı olmayıb. Sadəcə bir dəfə Azərbaycanı qısaldıb, oğluna Azər adı qoyanda, hətta belə bir fikir var ki, ilk Azər adını da elə Azərbaycana, xalqımıza Məhəmməd Əmin Rəsulzadə bəxş edib. Bax, belə insan idi. Heç vaxt istəməzdi vətəni kiçilsin. Bir yerdə mən deməzdim ki, nöqsan edib. Yox, oğlunun adını Azər qoyub və bununla da Azərbaycanın nə qədər onun üçün müqəddəs olduğunu vurğulayıb. Bax belə, Məhəmməd Əmin Rəsulzadə ömrü mühacirətdə keçmiş istiqlal aşiqi, həmişə tozlu çamadanları ilə yollarda olan, yad ünvanlarda olan Azərbaycan cəngavəri.